İndi isə təhsil mövzusuna keçid alırıq. Son illər ölkəmizdə 3104 məktəb binası tikilib. Onların 2826-sı məhz regionların payına düşür. Ötən ildə isə ucqar kəndlərdə unikal layihə həyata keçirilir. Modul tipli məktəblərin quraşdırılmasına başlanılır və artıq 106 belə təhsil müəssisəsi istifadəyə verilib. Bu ilin hədəflərinə gəldikdə rəqəm daha möhtəşəmdir. 41 rayonda 137 modul tipli məktəb inşa ediləcək. Xaçmaz və Tovuzdan bununla bağlı xəbərlərimiz var. İndi tezə məktəbə köçmüşük. Bunun üçün dövlətimizə minnətdarıq ki, böyük məktəbə əziyyət çəkib bizim üçün tikmişlər. Biz indi əla qiymətlər almalıyıq ki, valideynlərimizi və müəllimlərimizi sevindirək. Xaçmaz sakini Gülayın bu sevinci əbəs yerə deyil. Çünki onun doğma Cılğır kəndində yeni modul tipli məktəb binası istifadəyə verilib. Qəzalı vəziyyətdə olan köhnə məktəblərində oxuyan zaman Gülay kimi onlarla şagirdin ən böyük arzusu müasir, içində hər bir zəruri avadanlığı olan təhsil ocağı idi. İndi bu arzular reallaşıb. Arzularımızdan biri bugün həyata keçdi. Sağ olsun dövlət ki, bu arzularımızı həyata keçməsinə bizə böyük köməyi oldu. Obisi məktəbdən fərqli olaraq bu məktəbdə işıqlar, geniş otaqlar, İstilik sistemləri vardır. Bu da sözü gedən otaqlar. 80 şagird yerlik modul tipli məktəbin 9 sinif otağı var. Tam yeni inventarla təmin olunan binada şagirdlərin tədrisinin yüksək standartlara uyğun qurulması üçün əla şərait yaradılıb. Mən çox sevinirəm ki, dövlətimiz bizim üçün belə gözəl bir məktəb tikdirib. Söz veririk ki, biz bu məktəbi əla qiymətlərlə qurtaracaq. Bizim həvəsli şagirdlər artıq nüfuzlu ali məktəblərə qəbul olunmaq barədə planlarını da qurublar. Mən böyüyəndə müəllimlik peşəsini seçmək istəyirəm. Bu peşə üçün də bütün dərslərimi yaxşı oxumalıyam. Bu yeni məktəbin ilk məzunları bizik. Buna da inanıram ki, bu məktəbdə təhsil alanlar ali məktəblərə qəbul olub, bu məktəbin adını daha da yüksəklərə qaldıracaqlar. Bu arzunu Azərbaycanın istisnasız bütün regionlarındakı şagirdlər bölüşürlər. Axı elə bir rayon yoxdur ki, orada yeni tədris binası tikilməsin, yaxud mövcud məktəblər təmir olunmasın. Modul tipli binalar isə ən uçqar kəndlərə həm səliqəli görkəm, həm də yüksək təhsil standartları gətirir. Bu isə o deməkdir ki, ölkədə həyata keçirilən sosial-iqtisadi islahatların uğurları ilk növbədə zəngin intellektual resursların, o cümlədən insan kapitalının formalaşdırılmasına yönəldilir. Bu yeni məktəb binasının tikilişi ümumiyyətlə, məktəbimizin şagirdlərində yeni nəslin formalaşmasında böyük təsiri oldu. Gələcəkdə şagirdlərimizin, mən əmin edirəm ki, uğurları daha yüksək olacaq. Elə uğurlardan söz düşmüşkən, son 10 ildə Xaçmazda 49 məktəb binası tikilərək istifadəyə verilir. Onların arasında modul tipli məktəblər də az deyil. Gəncəli, Bayoba, Aşağı Ləqər və Cılğır kəndlərində şagirdlər artıq təhsillərini belə müasir binalarda davam etdirirlər. Yaxın günlərdə Əzizli kəndinin sakinləri də analoji sevinc yaşayacaqlar. Çünki ibtidai məktəb üçün nəzərdə tutulan binanın tikintisi yekunlaşmaq üzrədir. Deməli, kəndin balaca fidanları oxumaq həvəsi ilə məsafələr qət edib qonşu kəndlərə üst tutmaq problemindən bir dəfəli azad olacaqlar. İkincisi, başa çatan daha bir modul məktəb Tovuzun ucqar dağ kəndlərindən olan Qandallardadır. Ötən əsrin 70-ci illərində istifadəyə verilən və qəzalı vəziyyətə düşən bina artıq yararsız olduğundan 56 şagird yerlik yeni məktəb öz müasir görkəmi, zəruri avadanlıqları ilə şagirdlərin və pedaqoqların yolunu gözləyir. Neçə illər bundan öncə biz bunu xəyallarımızda yaşayardıq ki, belə bir məktəbdə dərs keçmək, keyfiyyətli dərs keçmək necə də yaxşı olardı. Artıq bugün bu xəyallarımızdan gerçəyə çevrilib. Mart ayından həmin məktəb biz müəllim kollektivinin və şagird kontingentinin istifadəsinə veriləcək. Məktəbdə 27 tonluq su çəni var. Məktəbimiz 7 sinif otağından və 1 müəllimlər otağından ibarətdir. Məktəbdə kamera sistemi, siqnalizasiya sistemi, hər bir şeyin təchiz olunmuşdur məktəbimiz. İstilik sistemi ilə tam təchiz olunan bina şagirdlərlə bahəm onların ata-anasının da böyük sevincinə səbəb olub. Axı hansı valideyn övladının belə şəraitdə təhsil almasını arzu etməz? Bugün bizim kənd sakinlərinin sevincinin həddi hüdudu yoxdur. Çünki bizim balalarımız artıq köhnə tipli məktəbdə yox,
yeni, yaraşıqlı istilik sistemi olan bir məktəbdə təhsil alacaqlar. Biz şagirdlər həmişə arzulamışıq ki, belə bir məktəbdə təhsil alaq və mən də oxuyub, əlatı çıxıb ölkəmizə layiqli vətəndaş olacaq. Son 10 ildə Tovuzda 7312 şagird yerlik 21 yeni məktəb binası tikilərək istifadəyə verilib. Bu ildə ölkə üzrə quraşdırılacaq 137 modul məktəbin 6-sı məhz Tovuzun payına düşüb. Odur ki, Hacı Həsənli, Sarıtala, Şamlı, Qayadibi, Qoşakən və Quşçu Qaralarkən sakinləri gözləyir. Dünyada məşhur olan və bir çox cəhətlərinə, məsələn, istənilən relyefdə quraşdırılması, asan daşınması, rütubətə yol verməməsinə görə adi məktəblərdən belə üstün sayılan modul təhsil ocaqlarını. Elnur Teymurov, Nurəddin Rzayev, Aytan Abdulova, Xəbərlər.